Aleyküm assalam ve berekatuhu. Sual belədir ki, qız uşağına namaz və başının bağlaması neçə yaşından artıq vacib olur? Ümumiyyətlə, Allah Resulü sallallahu aleyhi ve sellem bir hədisdə buyurub ki, övladlarınız, yəni burada qız da aiddir, oğlan da aiddir, 7 yaşına çatsa onlara namaz öyrədin. 10 yaşında isə, 10 yaşında onların yataqlarını ayırın və namaz qılmaq istəməsində hətta döyün. Döymək də gəlib. Yəni aydın məsələdir ki, şapbaşırıb qol qabıq sındırmaqla yox, yəni belə tənbih edici formada. Yəni 7 yaşından namaz öyrətməyə başlamalıdır. 10 yaşından isə artıq yataqlar ayrılır və namaz qılmadığına görə o cəza da ala bilər. Amma bu namazın öyrənilməsindən ötəridir. Amma əhl-i sünnə alimlər ittifak ediblər ki, qız və yaxud oğlan uşağı namaza mükəlləf olduqları vaxtı qızın ailə xəstəliyinə tutulan vaxtlarındandır. Hətta bəzilər bu yaşı 14-15-də eləyirlər. Oğlan uşaqlarında isə ya 15 yaş ya da qoltuq altı, yəni tüklər və yaxud da ki, övlət yəndə tüklərin çıxılması və bu hər iki həm qıza, həm də oğlana da aiddir. Ya 14-15 yaş ya da ki, qadınlarda heyz əlaməti və deməli, oğlanlarda isə övlət və yaxud da qoltuq altına tüklərin çıxılması. Yəni hədislərdə bu cür gəlib. Və bu da o deməkdir ki, artıq qız uşağı artıq aylıq xəstəliyinə tutulandan onun deməli həm ona hicab vacib olur, həmsin namaz ona vacib olur. Əgər yox, heyzi gecikərsə, aylıq xəstəliyi gecikərsə, o zaman 14 ya da 15 yaşından götürülür. Çünki İbn Ömər radiyallahu anh deyir ki, mən 14 yaşında cihada yazıldım, məni yazmadılar, ancaq 15 yaşında isə məni qəbul elədilər. Bu da onu göstərir ki, 15 yaş mükəlləf yaşdır. Əgər o əlamətlər yoxdursa, qadında aylıq xəstəliyi, oğlanda dediyimiz əlamətlər yoxdursa, o zaman 15 yaş mükəllifliyi götürülür. Əgər yox, əlamətlər ondan tez oldusa, o zaman o əlamətlər olanın artıq ona da o, yəni vacib olur. Yəni, qız uşağı əgər aylıq xəstəliyinə baş tutulursa, o artıq hicaba da keçir və namaz onun üçün vacib olur. Və əgər bu əlamətlər yoxsa, gecikmə olubsa və ya da ki, müəyyən dövlətlərdə ola bilər ki, bu bir az da uzansın, yəni gec olsun, o zaman 14 və ya da 15 yaşından artıq vacib olur. Və ümumiyyətlə, müasir alimlər isə qeyd edirlər ki, qadın, yəni qız uşağına hicab hətta heyz və ya da ki, 15 yaşında o bağlamasının vacib olmağına baxmayaraq, yaxşıdır ki, qız uşaqları hətta 5, 6, 7 yaşlarında belə onlar hicab bağlandırsınlar. Çünki uşaq körpə yaşından hicabı başında görərsə, artıq onu o libası özünün ayrılmaz bir hissəsi kimi qəbul edir. Və artıq böyüdücə də artıq hicab onun üçün necə zaruri bir şey olduğunu dərk edir. Və əlbəttə ki, bu baxımdan bəyənilir ki, yəni qız uşağına körpəlikdən 6-7 yaşından, hətta kimsə bacarsa 5 yaşından belə hicab taxtara bilirsə, ən yaxşısı da budur. Çünki böyüdücə artıq öz ətrafındakı cahil ata-ananın uşaqlarını görür, qız uşaqlarını görür və artıq onun da yəni hicab bağlamaq, belə deyim, istəyi olmur və yaxud istək azalır. O da istəyir taytuşlarını oxşasın, onlar kimi gözəl saçları görsənsin, başında broşkalar görsənsin, saçın hörükləri görsənsin, nə bilim, başında saçının bantiklərini görsünlər və s. Çünki uşaq da hələ bunları dərk eləmir. Amma balacalı yaşından 5, 6, hətta ondan da aşağı belə hicaba keçəndə artıq hər dəfə ana ona nəsihət edən ki, balam, biz müsəlmanıq, müsəlman hicabı olmalıdır və s. Artıq qız uşağı körpələyədən bu hicabı özünün ayrılmaz bir libası kimi yəni, qəbul edir və körpə yaşında hicaba keçən uşaq əlbəttə ki, hətta o yaşlarında belə bayra çıxmaq istəyəndə hicabsız çıxmır, həyə eləyir, deyir, yox, mənim başımda hicab yoxdur, mən çıxa bilmərəm. O da onu göstərir ki, ümumiyyətlə, uşaqlarımıza dini
körpə yaşlarında öyrətməyimiz sünnə uyğundur. Çünki bu uşaqların beyində daha gözəl həkk olunur və onların qavramasına da daha çox üstünlük verir, fayda verir. Və bu baxımdan əlbəttə ki, qız uşaqlarını körpəlikdən hicaba bağlatdırmaq daha yaxşıdır.